Ya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İran İslam Respublikasının ali rəhbəri Ayətullah Seyid Əli Xamenei Tehranın şimal-şərqindəki Lavsan bölgəsindəki bunkerə köçürülüb. Bu barədə İran International İslam Respublikasındakı iki mənbəyə istinadla məlumat yayıb. Onların sözlərinə görə bu iyunun 13-də səhər saatlarında İsrailin zərbələrindən bir neçə saat sonra baş verib. Xameneinin ailəsinin bütün üzvləri onun yanındadır. Diplomatlardan biri iddia edib ki, İranın lideri əməliyyatın elə ilk gecəsində aradan götürülə bilərdi. Lakin onu qəsdən sağ buraxıblar ki, ölkənin uran zənginləşdirmə proqramını dayandırmaq qərarını özü versin. İsrailin hava zərbələri başladıkdan sonra Xamenei yenidən uranın zənginləşdirilməsi proqramını dayandırmaq əmri vermək imkanı əldə etdi. Bu qərarı isə İsrailin hərbi imkanlarına real qiymət verməklə əsaslandıra bilər, deyə kanal qeyd edib. Qeyd edilib ki, İsrailin zərbələri Xameneinin İranın heç bir yerində təhlükəsiz ola bilməyəcəyinə dair xəbərdarlıqdır.